RAM Random Access Memory. Deməli dostlar, bir neçə növ RAM-lar olur da. Bax görürsüz, burada biz statik RAM-ı görürük. Statik RAM. Buna deyirlər SRAM. Deməli, fikir verirsiniz, statik RAM harda istifadə olunur? Bax prosesorda. Görürsüz, bu prosesorun tərkibidir. Bu prosesorda görürsüz, bunun növələridir. Birinci növə, ikinci növə, üçüncü növə, dördüncü, beşinci, altıncı. Bu onun prosesorun növələridir. Bu da onun keşlarıdır. Bu keşlarda, həmin bu keşlarda bu tip RAM istifadə olunur. Statik RAM-lar istifadə olunur. Prosesorun bilirsiniz də keşləri olur. Deməli, DRAM, bax, bu statik RAM SRAM-dır, amma DRAM dinamik RAM-dır. Yəni, statik RAM dinamik RAM kimi tez-tez yenilənmir və məlumatları yaddaşda saxlamaq üçün enerjiyə ehtiyacı yoxdur. Yəni, dinamik RAM necədir? Daimi ona enerji lazımdır yenilənmək üçün. Düzdür mü? Oradan tok keçir, pastayanı tok keçir. Bunda isə ona ehtiyac yoxdur o qədər. Bu gec-gec yenilənir, ona görə buna statik RAM deyirlər. Bunun öz yaddaşı var konkret və onu çox vaxt istifadə edir. Çox gec-gec yenilənir. Görürsünüz, bax, DRAM-dan daha tez işləyir. Çox super işləyir, əlbəttə ki. Amma qiyməti çox yüksəkdir. Ən böyük SRAM çipinin həcmi 72 MB-dır cəmi. Təsəvvür edin, bu prosesin tərkibindədir, keşlər siz fikir verin, prosesin həmsə parametrinin baxanı görəcəksiniz. Orada keş var. Keş həmsə aşağı olur. Bir neçə MB olur. DRAM kimi böyük deyil, gigabaytlarla deyil. Amma super, tez işləyir bu. Həddindən artıq tez işləyir, amma çox bahadır. Və bunun effektivliyi, hit ratio deyirlər buna, hit ratio ilə ölçülür. Amma bizə çox vaxtı adi işimizdə nə lazım olacaq? Əlbəttə ki, dynamic RAM lazım olacaq. Buna deyirlər DRAM. Deyə bu bizim standart RAM. Düzdür mü? Dinamik RAM. Görürsünüz, bu nədən ibarətdir? Kondensatorlardan və transistorlardan ibarətdir. Bunun tərkibində kondensatorlar və transistorlar var. Məlumatları idarə etmək üçün hər 15 millisaniyədən bir elektrik cərəyanı alır. Yəni, bu elektrik cərəyanı buna hər dəfə gəlir. 15 saniyədən bir elektrik cərəyanı işləyir də bu. Məlumatları deməli ötürmək üçün. Okay? Sonra, əvvəllər sürəti nanosaniyələrlə, indi isə megahertz və ya megabyte per second ilə ölçülür. Yəni, bunun sürəti, bu RAM-ın sürəti. RAM-ların üzərində baxsaq görəcəksiniz də. Ya tezliyi də, megahertz tezliyi də, tezliyi neçədir bunun üstündə yazılır. Tezliyi də biz necədir? Tezliyi necədir ki, bir dövr var da misal üçün. Düzdür mü? Bir dövrdir. Bir qalxdı, düşdü. Bu dövrdir. Qalxdı, düşdü, dövr. Nə qədər çox burada dövr varsa, o qədər də bunun tezliyi çoxdur RAM-ın. Bu məlumatları o qədər də tez istifadə edir. Megabayt saniyədə, yoxsa PS saniyədə deməkdir, per second. Bu isə bu göstərir bunun sürəti. Neçə megabayt məlumatı bir saniyədə ötürə bilir bu RAM? Onu göstərir. Yəni, bunlar hər ikisi RAM-ın üstündə əks etdirilir. Okay? Yəni, tezliyi RAM-ın və onun sürəti. Baxın, SRAM-ı dedim mən sizə, DRAM-ı dedim. Bu isə sinxron dinamik RAM-dır. Bax, daim istifadə etdiyimiz RAM-lar bu tipdə RAM-lardır. Bunlar deyirlər SDRAM. Bax, bu şəkildə olur. SDRAM. Ən çox, ən sonuncu versiyada, yəni ən çox istifadə olunandır bu. SDRAM. Sinxron. Görürsünüz, bu nədən ibarətdir? RAM özü nədən ibarətdir? Görürsünüz, RAM özü, bu, indi bunun sxem şəkilindədir. Görürsünüz, burada bir transistordur. Bu transistordur. Bu da kondensatordur. Kondensator özündə cərəyanı saxlayır və cərəyanı buradan saxlayıb bura keçirəndə transistor isə bunu ötürücüdür sadəcə. Cərəyanı bir yerdən başqa yerə ötürür. Görürsünüz, DDR hər yerdə siz fikir verəcəksiniz. DDR, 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 DDR 1, DDR, DDR 2, DDR 3, DDR 4. DDR nə deməkdir? Double Data Rate. Yəni, məlumatı 2 qat tempdə ötürür. Yəni, bu aydındır. Sinxron, dinamik RAM. DDR isə bu onun 2 qat sürətdə işləyən bir göstəricisidir.
Okey, başa düşürüz. İndi DDR istifadə olunur. Hər yerdə RAM deyəndə soruşurlar. DDR neçə? DDR neçə? Ən sonuncu DDR. DDR 4-dür. Hard diskdə siz soruşsanız, dükanda, orada, burada, hər bir yerdə. Ən axırıncı DDR 4-dür. Siz artıq DDR görən ki, bilməlisiniz nə deməkdir. Double Data Rate. İngiliz dilini mən sizə yenə də deyirəm, mütləq öyrənmək lazımdır. Double Data Rate. Data məlumatdır, rate tempdir, double da 2 qat deməkdir. Görürsünüz, bir dövrə 2 qat ötürmə. Bir dövrə 2 qat ötürmə. Məsəl üçün, bu bir dövrə bu qədər ötürür, bu isə belə ötürür. Fikir verirsiniz. Bax, belə 2 qat, daha tez. Okey, yata səhvində dedik. Biraz köynə modellərdə, matplatlarda DDR3 RAM-lar istifadə olunur. Lap köynələrdə DDR2 və s. gedir də belə. Sonra, small factorlar, yəni kiçik, RAM-ların kiçik növləri olur da. Görürsünüz, bax, SODIMM var, MINIDIMM var, MikroDIMM var. SODIMM, misal üçün, netbooklarda istifadə olunur. MINIDIMM, misal üçün, nə deyimsə, planşetlərdə istifadə olunur. MikroDIMM, misal üçün, telefonlarda da istifadə oluna bilər. Okey, bir də fikir verin. Görürsünüz, burada yazıb, DDR, SODIMM, 200 PIN. PIN bir üstə deməkdir, PIN. Bax, burada PIN yazılıb. Və burada fikir verirsiniz, bax, bu budur, bunun göstəricisidir. Bu isə DDR 184 pin DIMM pin out. Bax bu. Bu da bunun göstəricisidir. Burada görürsünüz 184 pindir. Burada 200 pindir. Pin bir üstədir. Bax bunun kontaktları var. Bax bunların sayıdır. Bax kontaktlarının sayıdır. Bax burada da kontaktların sayı pin deyirlər buna. Kontaktlar. Okey. Bax belə bir şey satılır. Bir də görürsən. Bax belə bir şey plata satılır. Məsəl üçün siz bu notebook üçündür. Bu isə desktop üçündür. Masaüstü kompüter üçündür. Siz belə bir plata ala bilərsiniz, belə bir modul şəkilində. Misal, sizdə artıq aradasın notebook üçün RAM var, o xəyə getmir, böyük kompüterləri getmir, düzdür mü? Desktopa getmir. Belə bir plataya siz bunu, bu RAM-ı taxa bilərsiniz. Taxırsınız, görürsünüz, burada strelkalar da var. Taxırsınız həmin platanın bu RAM-ı bu plataya və onu desktopda istifadə edə bilərsiniz bu RAM-ı. Bu çox gözəl bir şey, rahat bir şeydir. Sonra RAM-ın göstəriciləri var. RAM-ın üzərinə baxanda. Məsəl üçün, bu kompüterin göstəricisidir. Məsəl üçün, sizə dükanda zətta haradasa, kompüter dükanda və haradasa, siz belə bir şey görürsünüz. Parametr. Bu da RAM-ın parametridir. Siz baxmalısınız. Bu nə deməkdir də? Baxın, görürsünüz. Bax, Conseyer şirkətin adıdır. Bu nəsə belə burada yazılar görürsünüz. Bir ki, Kingston var, nə bilim, Conseyer var, cürəbəcə şirkətlər var. RAM-ı istehsal edən şirkətdir. Conseyer misal üçün. Bu aydındır. Bu da onun modelidir. Aydındır. Burada nə deyilir? 6 GB. Deməli, 6 GB RAM-dır. Bu, misal üçün, kompüterdə, misal üçün, belə bir notebookdur da. Notebookun parametrinə baxırsınız. 6 GB RAM-dır burada yazılıb. Mötərizdə nə yazılıb? 3x2 GB. Yəni, 3 ədəd. Burada, bu kompüterdə 3 dənə modülü var. Deyil, bu birinci, ikinci, üçüncü. Bu onu göstərir. Bu deyir ki, 3 dənə 2 GB-lıq modul var burada. Cəmi 6 GB eləyir. Okey? Bax, bunu siz belə başa düşməlisiniz. 120 pin, 240 pin. Yəni, bu kontaktların sayı. Nə qədər çox oldu, o qədər yaxşı. DDR3, fikir verirsiniz. Baxın, DDR3 modeldir. SDRAM, statik, dynamic RAM. Görürsünüz, növə göstərilir. 1600, bax bu var, bax DDR3 1600 var, bu onun tezliyidir, tezliyini göstərir. Neçə megahertzdir? Okey, neçə megahertzlə işləyir bu? Yəni, mən sizə demişdim də, bir dövrdə nə qədər belə dalğalanması var mı? Nə qədər çox oldu, nə qədər çox oldu, o qədər yaxşı. Ondan sonra, mötərizdə nə göstərir? PC3. Bu onun tipidir. PC3 12800. Bax bu 12800 bunun sürətini artıq göstərir. Megabayt saniyədə. Megabayt PS gedir də. Megabayt per second. Yəni saniyədə neçə megabayt məlumatı ötürə bilir bu. Bu onun sürətidir. Bu onun tezliyidir. Bu onun sürətidir. Okey, bu da indi bu adi şeylərdir. Memory model nə. İndi bura fikir verirsiniz. Baxın, görürsünüz. Bax, belə bir şey görəndə modul type. Görürsünüz, bax, PC 1600. Bax, burada yazılmışdı PC 12800, PC 3.
Burada misal cihazı PC1600, PC2100, 2700, 3200 neyi bildirir? Yine de. Bu neyi gösterir? Sürəti. Baxın bu tərəfə. Yoxsa ben bunu götürdüyü belə. Baxırıq bu tərəfə. Yoxsa burada yazılır model type. Tipi. Model tipi. Burada yazılmış sürəti. Bu sadece tipini göstereyim onun üstünde. 1600. Yine bu yox. Bu bize lazım. Burada 1600 deyil. Deməli bu neçədir? Görürsünüz. 1600 megabits per second. Bunun sürətidir. Bax bunu göstərir. 1 milyon misal üçün 600 min megabit per second. Bax bunu göstərir. Sonra burada da var. Görürsünüz DDR200 çipin tipi DDR200, DDR266, DDR333 vesaire. Görürsünüz baxın bu görürsünüz bununla bununla bu hissədə. Bu hissə eyni gəlir. Görürsünüz? Bu bas var ya, bunun bas bir üstündədir. Benim bunun içində şina var ya, RAM'ın şinası var ya, şinası da adı ki məlumatlar gedir. Daroşka var ya, bu o daroşkanın bas deyirlər, onu daroşkanın sürətini göstərir. Görürsünüz burada nə yazıb? TPS transaction da, yəni bu saniyədə bu bit baytlarda saniyədə neçə bayt ötürür. Bu isə bir üstündə göstərir, neçə transaksiya yerinə yetirir. Transaksiya bir üstündədir, misal üçün məlumatın bir yerdən başqa yerinə ötürülməsi, bu prosesdir, adi proses. Burada bu deyilir ki, saniyədə neçə megabayt məlumatı buradan bura göndərir. Bu isə bu, həmən o prosesin sayını göstərir. Misal üçün, proses misal nömrə 1. RAM bu nəyisə götürür, arasa göndərir. Bu məlumatı buradan bura göndərir. A toçkasından B toçkasına məlumatı göndərir. Buna deyilir transaksiya. Okey, bu da onu göstərir, onun sürətini. Yəni saniyədə neçə belə transaksiyalar eləyə bilər? Buradan bura, buradan bura. Bax bunu göstərir. Sürət isə sadəcə göstərir ki, neçə megabayt məlumat göndərə bilər, məsəl üçün saniyədə. Tezliyi də göstərir. Neçə sıkıl edə bilər saniyədə. Okey, bax bunda fərqli-fərqli şeylərdir, amma yəni bir sözlə çox dərinə getməyə də ehtiyac yoxdur. Sadəcə siz bunu fikir verməlisiniz. Nə qədər çox olsa, o qədər yaxşı. Amma bir şey nəzərə alın da, siz kompüter alanda RAM-ı seçdiniz, super deyirsiniz. RAM belədir, RAM elədir. RAM möhtəşəmdir, superdir. Amma mütləq fikir verin ki, həmin RAM-ı ana platası dəstəkləsin. Ola bilsin ki, ana platası həmin RAM-ı dəstəkləməsin. Ana platası ona görə çox zəif olsun. Ona görə ki, seçəndə kompüteri yığdıranda baxanda notebook başqa məsələ. Notebook aydın məsələdir ki, hazırdır. Kompüter yığırsınız sözünüzə, yığdırırsınız. Mütləq fikir verin ki, ana plata özü birinci növbədə həmin bu tipli RAM-ı dəstəkləməlidir. Tək RAM-ı yox, prosesor və s. video kartı və s. Yəni, hamısı bir-birindən eyni olmalıdır. Yoxsa bunu güclü götürəcəksiniz, bu ana plataya görə həddindən artıq güclü olacaq. Amma ana platanın, misal üçün, ana plata resursları buna nisbətən çox zəifdir. Bu, evi ki, tam öz gücünə işləyə bilməyəcək bu RAM-lar. Onun gibi ana plata imkan verməyəcək. Okey? Onun gibi mütləq onu nəzərə almaq lazımdır. Sonra, görün, kanallar. Görürsünüz, burada görürsünüz, burada rəngləri görürsünüz, baba. 4 dənə RAM yeridir. Amma rəngbərəngdir. 2 dənə göy, 2 dənə qara. Bu kanallardır. Çox ana platada siz bunu görə bilərsiniz. Görürsünüz, bu 2 dənə göy. Bax, 2 dənə göy. Görürsünüz, bu channel 1. Yəni, birinci kanal. Bu qaralardır. Bu birinci kanaldır. Channel 2, bu göylərdir. Deməli, siz bura RAM taxırsınızsa, mütləq, əlinizdə 2 dənə RAM varsa, eyni tipli, bir şey fikir verin. RAM-ları alanda mütləq eyni firma RAM-ları olsun. 2 dənə RAM-dırsa, 4 dənə RAM-dır, fərqi yoxdur. Eyni firma RAM-ları olsun. Yoxsa boy verəcək. Üstündəki tezlik eyni olmalıdır. Hər şey eyni olmalıdır. Fərqlənsə, problem yaranacaq. RAM-ın 2 dənə əlinizdə RAM-dırsa, əgər eyni firmanın eyni şeydirsə, mütləq birini bura taxırsınız, bu göyə, ikincisini obrusu göyə. Və yaxud birin bu qaraya, obrusun obrusu qaya. Yəni, RAM-ın birin göyə, ikincisini qaraya gəti taxmayın. Onun gibi bu ayrı-ayrı kanallardır. Bu kanallar nə üçündür? Sürəti artırmaq üçün RAM effektivliyi olsun deyə bunu kanallar eləyiblər. Yəni, ola bilsin ki, adətən bu kanallar fərqlənir. Yəni ki,
bu kanallara bir tip RAM'lar gelir. Bu kanallara farklı tip RAM'lar gelir. Okey, 4 tane tabii ki götürdünüz. Misal üçün da olur bəzi mat platalarda elə. DDR3 RAM'ları, düzdür mü? Siz 2 nədə DDR3 RAM var, 2 nədə DDR4 RAM'ı var. Düzdür mü? DDR3'ləri mütləq bir kanala göylərə taxırsınız DDR3'ləri. DDR4'ləri misal üçün qaralara taxırsınız. Onu mütləq fikir verin, qatışdırmayın yəni. Yəni bir DDR3'ü göyə, bir DDR3'ü qaraya, belə də ardıcılığına taxmayın. Ona fikir vermək lazımdır. Və mütləq tezliyi hər bir şey eyni olmalıdır RAM'ların. Yəni bu bir kanalda olan RAM'lar var. Yəni bunların hər şey eyni olmalıdır və bu kanalda olan RAM'ların da göstəriciləri eyni olmalıdır. Ona fikir vermək lazımdır. Sonra RAM'ı yoxlamaq üsulları da, RAM'ı test edirsən də, düzü kompüter çox vaxt kompüterdə problem olanda RAM'dan olur problem. Baxırsan ki Windows'u format eləmişsən, super, yenə də problemdir. Göy ekran verir, nəsə problem yaradır. Ona görə ən sadə üsul misal Windows'un özündə RAM'ı yoxlayan proqramlar var. Görürsünüz adı necə deyir? Windows Memory Diagnostic Tool. Windows'un özündən bunu siz RAM'ı yoxlayırsınız. Düzdür, bu biraz primitiv proqramdır da, biraz sadə proqramdır. Bax, bu ikinci proqram, ən məşhur proqramdır, memtest. Bu Windows'un özündə olmur, bu disklərdə olur. Siz bunu yükləyirsiniz. Fleşkadan, ya diskdən yüklənirsiniz və bu memtest proqramını istifadə edirsiniz. Bu çox gözəl proqramdır. Və bu əməli başlı RAM'ı diagnostik edir. Bu, o saat sizə cavab verməyə də bilər. Bu ola bilsin ki, axşam qoyarsın, gecənə qoyarsın, səhər gəlib baxasın. Ən yaxşı variantı odur da, bir 7-8 saat bu test eləsin, dərin test eləsin. Hər şey göy rəngdədirsə, superdir. Bir də görsəm, burada gördünüz, nəsə qırmızı yazılar çıxdısa bu tərəfdə. Qırmızı yazılar çıxdı. Deməli, sizdə RAM'ınızda problem var. RAM'ı dəyişmək lazımdır. Ya RAM'ın birini çıxarmaq lazımdır. Başqa tipli RAM qoşmaq lazımdır. Və adətən, kompüterlərdə bir sürü necə problem olur. Bir də görsən, kompüter açılmır. Belə səslər verir də, siqnal səsləri verir. 99% kompüterin yandıranda siqnal səslər gəlirsə, 99% RAM'dandır. Sadəcə açırsınız kompüteri, RAM'ları çıxarırsınız, təmizləyirsiniz kontaktlarını. Bir də görsən, nə işləyir olur, nəsə olur, təzədən taxırsınız. Görürsünüz, işlədirsə super, işləmədirsə, 2 dənə RAM'dırsa, birini çıxardın qırağa qoyun. Ola bilsin, 1 dənə RAM problem yaradır, mane olur kompüterin yükləməyinə. Onu çıxarıb qırağa qoyursunuz və yenə də yoxlayırsınız. Ya da yerlərini dəyişirsiniz. Bir də görsən portdan olur, slotdan olur. Bax belə şeyləri yoxlamaq lazımdır mütləq. Bir də görsən açırsınız, baxırsınız ki, fərqli-fərqli firma ya da fərqli-fərqli tezliklərdə RAM'dır. Onu mütləq dəyişirsiniz, eyni tezliklərdə RAM qoyursunuz. Plus hər hansı proqram, baxın, belə aparatla da testlər var. Düzdür, ən çox bax mən sizə deyim, ən çox bu istifadə olunur. Hər bir yerdə. Bax mən özüm də bunu istifadə edirəm. Memtest proqramıdır. Ən gözəl proqramdır. Bax, ən çox bu istifadə olunur. Amma bəzi şirkətlər bax, belə bir aparatla, görürsünüz, bu aparat şəklində RAM test edir. Onun qiyməti, nə bilim, $300-dan $5000 arasındadır. Çox bahalı bir sistemdir bu. Yəni, bura ucu RAM'ı taxırsan, bu sənə konkret diagnostik eləyir. Dedim, bu portları taxırsan, diagnostik eləyir sənə. Bu, həddən artıq bahalı bir şeydir. Də. İndi bu, böyük bir yerlərdə lazım olur, fabriklərdə və s. Yəni, onlar çoxlu sayda RAM yoxluyla test edirlər və onların vaxtı yoxdur da, misal, bunu qoysan 10 saat sənə yoxlayır. Amma mem testi qoymalısın bir neçə saatda. Bir də görsən, mem test o saatda göstərə bilər. Əgər çox ciddi problem varsa, mem test sənə o saat göstərir problemi. Amma bir də görsən, yox, kifayət deyil. 7-8 saatdan sonra sənə göstərir. Ona görə bunları istifadə edirlər. Və salam, təşəkkür edirəm sizə, sağ olun.